Əvvəlcə toyda yedi, içdi, daha sonra oğurluq etdi. Özü də qohumlarının evindən. Hadisə Qubada baş verib. Quba rayon polis şöbəsinin əməkdaşları rayonun Təngəaltı kəndi ərazisində yerləşən 2 yaşayış evindən oğurluq edən şəxsi saxlayıb. Araşdırmalarda həmin şəxsin Təngəaltı kənd sakini 24 yaşlı Qalib Orucəliyev olduğu müəyyənləşdirilib. Dindirilmə zamanı şəxs törətdiyi oğurluq hadisələrini etiraf edib. O qohumlarının kənd ərazisində keçirilən toy mərasimində iştirak etməsindən istifadə edərək onların evlərindən pul və qızıl zinət əşyaları uğurluyub. Kəndimizə toy var idi. Getdim, oturdum, orada yiyib içdim. Varsa 2-3 rədələndə evə gedirdim. Gördüm, 2 nə ev var yanında. Biri daim girəyib idi, biri daim olunca. Evdə yanından keçərkən girdim, evə ikisində də girmişdim. Pul, qızıl götürmüşdüm oradan. Qalib Orucəliyev tərəfindən uğurluq yolu ilə əldə edilən pul və qızıl zinət əşyaları polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülərək istintaqa təqdim olunub. Faktla bağlı Quba rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Həmin şəxsin başqa uğurluq hadisələrində iştirak edib etməsi araşdırılır.